2009-2001 ciroğlu bizim rapçin yol yortan vacibdir ki yol yordan besin inan sen on desin gəliz və dolaşıq məntiq daha pisidir ki beləmir qətil intihar izin taburet ayağı və boğazı var izin parçaladım battle intihar izin baxdı əlimdə bir belim min tavar içində kitab heç bir vizid ki bilmədim ona görə mənə ustayım bir daha tutmadım ondan bəlki daha tüm böyükü gəlmişdi ər kitab ailədiyiz ailədim əksər rapçidir ki sinapsa dis yəni fəqərə məcda qəssab rapin ahirətini gətirər usta üf usta mənim tədbirimə gəlmədən mənə 2000 verim deyə deyənləri ki bura almadı öcününcə rap üçün döyüşənən axırıncı ki üstümə hücum çəkdi və sındı bir yerinə girdi qılancı XXX bogus ruhum poltergeysidir bu rejimə dözmədi vendetta indi bığlar babamın eynisidir dalğam gələ basa portusu gəlmin korpus mən Nurpaşa tək bir komandan ordum XXX ordusu çırıq şəpitlə bayrağın adın qaldıran undar dayağın dadın 2000 daydı bir keytan var idi min deyil oldu ki ayağımdadır ağzı var sikim yak qırağına mənə yazanda takt bıraxma illa ki söyməli sənsə bit hərəkət eləməzdən öncə dərk elədim hər kimi mən əziyyət çəkən hər kəs bərkiməz ki mən kimi nə vaxtsa sikimli yumruğun hər kimi sinaps solində qəlsəmə pər kimi eksin alında fəlsəfə tər kimi qəssab söz xəstəliyinə yoluxduran həm söz xəstələrdin hər kimi Yeah.